Rəhman Mustafayev Azərbaycanın Niderland Krallığında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycanın kimyəvi silahların qadağan olunması üzrə təşkilatda daimi nümayəndəsi vəzifəsindən geri çağırılıb. Bu barədə Prezident İlham Əliyev sərəncamı imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Rəhman Mustafayev Azərbaycanın Rusiya Federasiyasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Qeyd edək ki, 1963-cü ildə Bakıdan adan olan Rəhman Mustafayev Moskva Dövlət Universitetinin Beynəlxalq İqtisadi Münasibətlər Fakültəsində təhsil alıb. 1993-cü ildən Azərbaycan Respublikası Prezidentinin icra aparatında informasiya analiz xidmətinin baş məsləhətçisi işləyib. 1994-1997-ci illərdə Azərbaycanın Rusiyadakı səfirliyinin əvvəlcə üçüncü, sonra ikinci, ardınca birinci katibi olub. 1997-99-cu illərdə Dövlət Əmək Komitəsinin Xarici Əlaqələr Şöbəsinin müdiri olub. 2000-2006-cı illərdə Azərbaycanın Rusiyadakı səfirliyində müşavir. 2006-cı ilin may-noyabr aylarında Azərbaycan Xarici İşlər Nazirliyinin 1-ci ərazi idarəsinin direktoru müavini olub. Həmin ildən 2009-cu ilədək Xarici İşlər Nazirliyinin 1-ci ərazi idarəsinin direktoru olan Rəhman Mustafayev daha sonra ölkəmizin Yunanıstanda, eyni zamanda Albaniyada, daha sonra isə Fransada fövqəladə və səlahiyyətli səfir olub. 61 yaşlı diplomat 2022-ci ilin oktyabrından Azərbaycanın Niderlanddakı səfiri idi.